Bismillahirrahmanirrahim. Velhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina Muhammedin ve alihi tahirin. Velle'nu daimu ala a'daihim ecma'in. Amin ya Rabbil alemin. Her birinizi İslam salamıyla selamlıyorum. Esselamu aleykum ve rahmetullahi ve barakatuhu. Allah tebareke ve teala dünya ve ahirette bizi Kur'an'dan ve Ehl-i Beyt'ten ayrı salmasın. Bugün Bekara suresinin 20 ve 21. ayesini inşallah sizlerin dikkatine çatdırmak istedim. Kısa şekilde Kur'an-ı Kerim'in ayeleri bizlere təqvalı insanların məqamını ve Allah yanında onların yüksekte olduklarını gösterdi. Ve Allah tebareke ve teala Kur'an-ı Kerim'de Bekara suresinde eyni halda zahirdə İslam gətirib, yəni İslamı qəbul edib, Peyğəmbər salavatullaha batinən iman gətirməyən, Allaha iman gətirməyən münafiqlər haqqında danışdı. Və onların sifətlərini və xüsusiyyətlərini Allah təbarəkə və təala dedi. Bu ayədə də misal çəkir və münafiqlərin sifətlərini bizlərə xatırladır. Yakadul barqu yaxtafu absarahum. Az qalır ki, şimşək onların gözlərini aparsın. Kullama adaa lahum mashaw fih. Hər zaman qabaqlarında, gecə qaranlığında, səhrada yeriyərkən, sanki Allah onları buna bənzədir. Bir insan səhrada yeriyir, qaranlıqda, şimşək çaxanda bir anlıq işıq yaranır. Elə ki, şimşək çaxmağa başlayır, yerməyə başlayırlar. Wa idha azlama aleyhim qamu. Elə ki, zülmət başlayır. Təbii ki, bildiyiniz kimi şimşək bir neçə saniyə çəkir. Şimşək çaxdı, işıq yarandı və onlar hərəkət etdilər. Elə ki, zülmət başladı, başlayarlar dayanmağa. Yəni, Peyğəmbər salavatullahın sözlərinə bəzən diqqət yetirərlər. Peyğəmbərin əhl-i beytin sözlərinə diqqət yetirərlər. İslamın sözündən irəli gedərlər. Amma ondan istifadə etmədiklərinə görə, gözləri, qulaqları möhürləndiyinə görə, qəlbləri düşünmədiyinə görə onlar qaranlıqda qalar. Amma Allah misal çəkir. Vəlau şə Allah ləzəhəbə bisəməihim və əbsarihim. Allah istəsə onların gözlərini və onların eşitməklərini aradan aparar. Bu ayədə demədi şimşək vasitəsilə. Ümumiyyətlə Allah istəsə şimşəyə və yaxud da başqa şeyə ehtiyac qalmaz. Əgər Allah bir insan özü bədbəxt olmaq istəyirsə, addım atıb günahları qazanırsa, nəticədə öz əməlinin nəticəsində bədbəxt olur. Allah vasitələri də göstərdi. Vasitələrdən istifadə etməyib qaranlıqda qalırlar. Amma Allah istəsə onların gözlərini aparar, onların eşitməklərini aparar. Heç bir vasitə olmadan Allah səbəbdir. Səbəbə səbəb olma qüvvəsi verən də Allahdır. Heç bir səbəb olmadan. Xaliq fəqət Allahdır. Niyə görə? İnna Allaha ala kulli şeyin qadir. Allah hər şeyə qadirdir. Allahın qüdrəti genişdir. O qədər Allah təbarəkə və təalanın qüdrəti var ki, vəsf etmək olmaz. O qüdrət dedikdə nəyi ki yaradıbdır, xəlq eləyibdir, biz onları təsəvvür eləyə bilərikmi? Ulduzlarımı təsəvvür eləyə bilərik? Onların nə qədər böyüklüyümü təsəvvür eləyə bilərik? Bu səmanı və fəzanı, kainatı, bu qalaktikanı bu gözəllikdə xəlq eləyən Allahın qüdrətini vəsf eləmək olarmı? Allahı dərk etmək olmaz, onun yaratdıqlarına bax, öz çərçivəndə tut. Allah deyir, göydən biz yağışı indiririk, hər çuxur öz tutumunda qəbul eləyə bilir. Kimin qəlbi dəniz qədər genişdirsə də, o qədər də qəbul eləyir. Kimin qəlbi balacadırsa da, o çuxur qədər, kiçik çuxur qədər qəbul eləyir. Elə adam var ki, heç o yağışı qəbul eləyə bilmir. Təbii ki, o münafiqlər buradadır. Kur'an-ı Kerim'de Allah Tebareke ve Teala bizlere bunları misal çekir ki, insanlar ayıq olsun, düşünsünler. Bir gün biri gelip sual verir Hişama, İmam Cafer Sadiq aleyhisselamın şagirdine ki, sen deyirsən Allah her şeye qadirdir. Allah eləyə bilərmi ki, dünyanı yumurtanın içerisinde qərar versin, nə dünya kiçilsin, nə yumurta böyüsün. Hişam ona deyir ki, Allah təbarəkə və təalanın qüdrətində müşkül yoxdur. Müşkül həmin əşyadadır. Allah eləyə bilər dünyanın maddəsini, onu yaratdığı xilqətini kiçitsin
yumurtanın tərkibini böyütsün ve dünyanı da yumurtanın içerisine onun da tabii ki yerleştirir. O maddi cəhətdən bir şey ki vücuda gəlib Allah'ın qüdrətindən bunu böyütmək ve onu keçirtmək onu xəlq eləyən üçün asandır. Ama sen dediğin baş tutmaz. Neyse Ərəb bundan razı kalmır. Gedir. İmam Sadiq Aleyhisselam'ın yanına gelir Hişam. Sualı ona deyir. İmam Sadiq Aleyhisselam deyir ki, cevabında, tabii ki cevabını da söylüyor, deyir, senin dediğin cevap dəqiqdir ve düzdür. Lakin o adam bunu istemir. İnsanlar müxtəlifdir. Adamlar var ki, dərk eləyərlər, dərrakəsi geniş adam var ki, ona balaca bir misal lazımdır. O misal ona kifayət eləyər. Ged ona de. De ki, ayı görürsən mi gecə vaxtı? Veya güneşi görürsən mi? Güneş ne kadar büyüktü, gözümün bəbəyi ne kadar küçüktü. O kadar güneşi ve ayı senin gözüne yara, belə deyək, daxil edən Allah, yerleştiren Allah qadirdir ki, bu dünyanı da o yumurtanın içerisine daxil etsin. Gəlir həmin ərəbə deyir, ərəb şahadəti deyib, imanını, imanlı olduğunu, yəni İslamı qəbul etdiyini söylüyor. Məsələ buradadır ki, Hişam düzgün cavab vermişdi. O ərəbə, o insana o cavab lazım idi. Amma Allah'ın qüdrəti o cürdür. Bəli, həmin şeyi belə deyə xəlq eləmək Allah'ın əlində asandır. Amma söz oradadır ki, yumurtanın gərək tərkibi böyüsün. Allah bu cür qərar veribdir. Maddi aləmi səbəb nəticə üstündə qərar verib. İmam Sadiq Aleyhisselam buyurur, Əballah ən yəcriyəl umura illə biəsbabiha. Allah bütün işleri kainatda səbəb və nəticə qanunları əsasında edib. Bunu belə istəyirdi. Amma Allah qadirdir xəlq etməyə. Nətər ki bizim irademiz, parmağımızı tərpətməyə, söz deməyə ehtiyac yoxdur. İstəməklə həyata keçir. Allah'ın iradəsi de belədir. Bir şey istədi o da olar. Allah bizdə yarattı bir neçə nişanələr qoyubdur ki biz Allah'ın özünü düşünək, Allah'ın yaratdıqlarına baxaq. Hətta özümüzə biraz fikir verək. Mən arafə nəfsə hu fəqəd arafə rəbbə. Kim özünü tanısa Rəbbini tanıyar. Allah qadirdir. Bir nəfər gəlib sual verir ki, sən üzgüçülüyü bacarırsan mı? Deyir, bəli bacarıram. Deyir, onda otaqda üzə bilərsən mi? Deyir, su olmalıdır. Su olmasa o işi etmək mümkündür. Ama su olsun ki, mən üzüm. Müşkül məndə deyil. Müşkül üzməyi bacaranda deyil. Müşkül odur ki, həmin şey mümkün deyil. Ona görə ki, o su yoxdur, əşya yoxdur. Allah təbarəkə və təalanın qüdrətində müşkül yox, o yaratdığının qüdrətsizliyindədir. Yaratdığının qabiliyyətsizliyindədir. Yəni qabiliyyət onda yoxdur ki, yumurtanın balacalığında qalsın və yer kürəsi böyüklüyündə qalsın və bu kiçilmədən, o da böyümədən bir-birinin içərisinə daxil olsun bu şey olan deyil. Allah qadirdir, qüdrəti misilsizdir. Lakin yaratdığı şeyin özündə mümkünlük yoxdur. Qabiliyyət yoxdur. 2 üstə gəl 2, 4 eləyir. Yəni 2 üstündə 2, 5 etməz. Bunlar o əşyanın özündə mümkünsüzlükdədir. Onu edənin qüdrətində bir maneə yaratmaz. Allah təkdir, vahiddir. Allahın ikincisi təsəvvür olunmaz. Bir şey bir anın içərisində həm var olsun, həm yox olsun, o mümkün olmaz. Ya varlığı qalmalıdır, ya yoxluğu. İkisi də eyni zamanda yoxa çıxmaz. Həm varlıq keçsin, həm yoxluq. Elə şeylər var ki, o əşyada mümkünsüzlükdür. Ona görə Allah təbarəkə və təala buyurur, Allah istəsə vasitələrlə də, vasitəsiz də birinin gözünü, qəlbini bağlayar. İnna Allah alə kulli şeyin qadir. Allah hər şeyə qadirdir. Ona görə buyurur ki, وَلَوْ شَاءَ اللّٰهُ Allah istəsə, لَذَهَبَ بِسَمْعِهِمْ وَأَبْصَارِهِمْ Onların eşitməyini ve gözlerini de aparar. Bir insanı Allah hidayet etdisə, onu heç kəs azdıra bilməz. Bir kəs özü öz əlindən azdı, Allah da təbii ki, rəhmət əlini ondan çəkdisə də, o azar heç kəs onu hidayet edə bilməz. Onlar özləri özlərini bədbəxt etdilər, öz əllərindən özlərini yandırdılar, kül elədilər. Allah onların misallarını çəkdi, bizlərə bir nəsihət olsun. Amma bu qədər söylədikdən sonra həm təqva sahibləri olan Muhammed və Ali Muhammedi, yəni təqvanın başında dayanan və eyni halda sırat-ı müstəqimin sahibi olan həmin Muhammed və Ali Muhammed sallallahu aleyhi ve cümayin onları bizə nümunə göstərdi. Sonra onların ardından gedən və onların dediklərinə əməl eləyən, Allahı sevən təqvalı insanları bizə misal çəkdi və eyni halda kafirlerin hakkında kısa məlumat ve münafiklerin iki yüzlü insanların hakkında məlumat verdi ki, onlar Peygamber'e necə iman getirmirdiler ve necə iki tərəfdə kalmışdılar.
münafık ve içi üzdük edirdiler ve özlerini müslüman kimi gösterdiler. Bugüne kadar İslam'ın güzel şekilde gelmemeyinin sebeplerinden başta duranı o münafıklardır. İslam cildine girip ama batilde kafirin emellerini eleyenler. Avrupa'ya İslam'ın gitmemeyinin ve bugünkü gün bir çox insanların İslam'ı kabul etmemeyinin esas sebebi hemen o iki üzlü insanların İslam'ın rencini değişmelerinin sebebiyledir. Çünkü Peygamber'in başına zulm açdılar. Onlar Hazreti Ali Aleyhisselam'ı məqamından kənarlaşdırdılar. Onlar Əhl-i Beytə zulm etdilər və zulm edib onları kənarlaşdırdılar. Quran-ı Kerim'in gözəlliyi, İslam'ın gözəlliyini bizə göstərmədilər. Çünki onlar Peyğəmbəri və Əhl-i Beytini uzaqlaşdırdılarsa, onlar təbii ki, İslam rənginə girib küfr əməllərini etməyə başladılar. Çoxları belə oldu. Düzdür, bunu hamısına şamil etmək olmaz, amma əksəriyyət belə oldu. Ona görə də bugünkü gün İslam belə şəkildə gəldi. İnsanlar baxırlar, İslamın, Quran-ı Kerim İslamın həyat olduğunu söylüyor. O bizim üçün sudur, o bizim üçün həyatdır və gözəllikdir. Onun ardından gedənlər xoşbəxt olanlar. Allah Bəqərə surəsinin 21-ci ayəsində bütöv insanlara müraciət edir bu sözləri deyəndən sonra. Ya eyyuhannas, u'budu rabbakumullezi xaləqakum vəlləzinə min qablikum ləalləkum tattakun. Ey insanlar! Baxın, Allah Teala'nın Quran-ı Kerim'de dedikleri təkcə qanunlardan, o qanun məcmualarından ibarət deyil. Belə deyək, hansısa bir hadisə haqqında verdiyi məlumatlardan, bizlərə ibrət və nəsihətdən təkcə ibarət deyil. Eyni halda müxatəblər var. Orada xitablar var. Müraciətlər var. İnsanlara müraciət edir. Deyir, ey insanlar, Rəbbinizə ibadət edin. Demir, ey iman gətirənlər, siz namaz qılın. Bu müraciət hamıya aiddir. Deməli, bütün insanlar namaz qılmalıdır. Niyə namaz qılmalıyıq? Niyə ibadət etməliyik? Niyə özümüz Allah qabağında bəndə olduğumuzu ifadə etməliyik? Rabbəkum, odur sizi bəsləyən, odur sizi xəlq eləyən. Əlləzi xaləqakum, hansı ki sizi xəlq eləyibdir, yaradıbdır. Allah təbarəkə və təala Quran-ı Kerimdə müxtəlif formalarda bizlərə müraciət edir və bizləri ayıldır. Bizim təfəkkür etməyimizə, belə deyək, bizi çağırır. Allah buyurur. Hər şeyi sizin üçün yaratmışam. Xaləqaləkum, xaləqaləkum. Quran-ı Kerimdə söz çoxdur bu söz. Xaləqaləkum, yaradıbdır sizin üçün. Göyü də, yeri də, nə varsa hamısını bizim üçün xəlq elədi. Amma bizim özümüzü nəyə yaratdı? Allah buyurur ki, sizi xəlq eləyən Allaha ibadət eləyin. Soruşsalar, niyə ibadət eləyək? Deyək ki, cavabı elə özündədir. O bizi yaradıbdır. Bizi xəlq eləyibsə ona təşəkkür etməliyik. Bizi xəlq eləyibsə ona bu minnətdarlığımızı bildirməliyik. Yox uyduq bizi var eləyib bu məkana gətiribsə və bu gözəllikləri, yeri, göyü, ağacları, bu gözəllikləri bizim üçün xəlq eləyibsə ona təşəkkür etməliyik. Bəli, həyatı qaraldan insanların öz əməlləridir. Allah təbiəti gözəl yaradıb. Allah kainatı gözəl yaradıb. Allah Taala zinət qərar veribdi çox şeyləri. Lakin insanlar ondan faydalanamır. Allah Taala bəla vermək üçün yox, izzət vermək üçün xəlq eləyibdi. Və Quran-ı Kerimdə bizlərə deyir: "Və mən xalaqtul cinne vel insa illa liya'budun." Mən insanları da, cinləri də yaratdım mənə ibadət etsin. Yaranmağımızın səbəbi ibadət üçündür. Bəs ibadət nə üçündür? Niyə ibadət eləyək? Səbəb deyir: "Vellezina min qablikum." Allah sizi təkcə yaratmayıb, sizdən öncəkiləri də xalq eləyib. Bütöv bəşəriyyəti xalq eləyən odur. Varlıq aləmini xalq eləyən odur. Xaliq olan, yaradan olan Allah'a ibadət eləyin. Atanı da o yaradıb. Sevmirsən atanı? Ananı da, sənin əslin və kökün olan bu babalarını, nənələrini xəlq eləyən, əslini xəlq eləyən Allahdır. Amma ibadət eləyin, ləalləkum tattaqun. Ola bilsin. Burada ola bilsin Azərbaycan dilində tərcümədə bizdə ola bilsin deyirik. Biz ola bilsin dedikdə yəqin olmadığımız, bilmədiyimiz bir məsələ haqqında deyirik. Allaha nisbətdə, bizə nisbətdə faydalı olmağını deyir. Həm bunu ləalləni ki mənasında, Azərbaycan dilində o şəkilçi kimi ki, onu Rəbbiniz ibadət eləyin sizin Rəbbinizə, sizi xəlq eləyən Rəbbinizə ki təqvalı olasınız. Ləalləkum tattakum bir mənası budur. Bir də ləallə sizə görə deyil. Təqvalı olmağınız məlumdur. Əgər Allaha ibadət eləyəcəksinizsə təqva gələcək və günahlardan çəkinəcəksiniz. Bu namaz sizi günahlardan çəkindirəcək. Necə ki Allah Quranda buyurur: "İnna ssalata tənha anil fəhşəi vəl münker." Namaz insanı pis əməllərdən uzaqlaşdırır. İnsan pis əməllərdən uzaqlaşdırdısa, günah əməllərdən uzaqlaşdırsa olur təqvalı. Bu belədir. Amma həmişə qorxu və ümid içərisində insan yaşamalıdır. Qorxmalıdır ki, ola bilər qıldığım namaz qəbul olmasın. Və eyni halda ümid etməlidir ki, Allah rəhimdir, ibadətlərimi qəbul eləyəcəkdir, məni bağışlayacaqdır, xətalarımı əfv eləyəcəkdir.
Həmişə insan xov və rəcanın arasında qalmalıdır. Allah Quran-ı Kerimdə bizə deyir, siz təqvalı olacaqsınız. Orada təqvalların sifətini dediyim, bəli, hər bir insan ibadət eləsə, o məqamı qazanacaqdır. İbadət eləyin Allaha. Allah bizi xəlq elədi ibadətə. İbadət nə üçündür? Vattaqullah ləalləkum tuflihun. Əgər təqvanı əldə etmək üçündürsə, Allah təala buyurur ki, xoşbəxt olmaq istəyirsinizsə, təqvalı olun. Xoşbəxt olmaq istəyirsinizsə, təqvalı olun, yəni günahlardan çəkinin. Allah dediyi əmirlərdən çıxmayın. İnsanların sözlərinə aldanmayın. Bəzən belə bir atalar misalı var. Yorğana bürün, ellə sürün. Bu söz dəqiq deyil. Yorğana bürün, ellə sürün müəyyən mənada düz gələ bilər. Əgər Quran və Əhl-i Beytin sözünlə düz gələrsə. Allah dediyinlə düz gələrsə. Daha gözəli budur. Qurana bürün, Muhammed və Ali Muhammedlə də sürün. Quranla yaşa. Peyğəmbər Əhl-i Beytinin həyatına bax, yaşa. Bu dünya müvəqqətidir. Biz keçərik. Ona görə Allah təbarəkə və təala bizi ayıltmağa çağırır. Niyə görə Allaha ibadət eləyək? Əlləzi cəalə ləkumul arda firaşən 22-ci ayədə buyurur. O yer kürəsini sizin üçün fərş elədi. O bu işləri sizin üçün fərş elədi. İbadət eləyin. Niyə görə? Hər şey sizin üçün yaradıb. Yeri əgər bizim üçün daş eləsəydi, biz heç bir şeyin göyərdiyini görməzdik. Bərk eləsəydi, biz bugün kainatda bu gözəllikləri görməzdik. Nə otları görərdik, nə çiçəkləri görərdik. Əgər tam yumşaq olsaydı, bina üstündə dikə bilməzdik. Qərar tutmazdı. Allah təbarəkə və təala bizə yerləri döşədi, yəni ram etdi. Bu mənada ki, bizim ixtiyarımızda qərar verdi. Qayaları, dağları, təpələri, düzənlikləri, hamısını bizim ixtiyarımızda qərar verdi. Biz ondan istifadə eləyək deyə. وَالسَّمَاءَ بِنَاءَ İbadət eləyin Rəbbinizə. Çünki səmanı başınızın üstündə bina edibdir. Səma həmin bu yüksəkliyi. Başımızın üstündə ulduzları. وَاَنْزَلَ مِنَ السَّمَاءِ مَاءَ Səmadan yağmuru endiribdir bizə. Odur endirən. Yağışı endirir, nuru endirir, Quranı endirir. Gözəllikləri endirir bizi diritsin deyə. Yağış olmasa həyat sönər. Yağışdır bugün həyatı dirildən. O heyvanları saxlayan, canlıları, bitkiləri, ağacları. Bugün gözəllikləri bizə yaradan bu yağışdır. O göydən gəlir. فَأَخْرَجَ بِهِ مِنَ الثَّمَرَاتِ رِزْقًا لَكُمْ Sizə fayda olsun deyə, sizə ruzi olsun deyə, sizin üçün xeyirli olsun deyə gözəl-gözəl səmərələr, meyvələr o vasitə ilə çıxardır. Bəli, vasitələrdən biri Allahdır hər şeyi verən, ruzini verən. Amma vasitələrdən biri, bax, elə yağışdır. Bəzən görsən, müsəlmanlar deyir ki, hər şeyi eləyən Allahdır. Bəli, təbiidir. Xəlq eləyən Allahdır. Amma Allah kainatı səbəbsiz qərar verməyib. O səbəblərdən biri də yağışdır. O səbəblərdən biri torpaqdır, oddur, havadır. Bunlardır səbəblər. Yüzlərlə hadisələr Allah xəlq eləyibdir ki, biz düşünək, baxaq. Xoş adamın halına ki, gözünü qaldırıb səmaya baxa. Uşaqlarınızın əgər gözündə müəyyən narahatçılıq varsa da, yaxud düşüncələrində narahatçılıqlar varsa da, gecələr onu çıxardın, ulduzları seyr eləsinlər. Ulduzları seyrəmək insanın zehnini artırar. Ulduzları seyr eləmək insanın gözlərini açar və eyni halda insanı çox düşündürər, təfəkkürünü artırar. Dağların üstünə çıxıb seyr eləmək, uzaqlara baxmaq uşaqların gözləri üçün çox faydalıdır. Eyni halda suya baxmaq insanın qəm-qüssəsinə aparar. Və yaşlılığa Peyğəmbərimiz buyurdu ki, baxmaq insanın qəm qüssəsinə aparar. Və bir də gözəl insanların surətinə baxmaq insanın qəm qüssəsinə aparar. Allah bunları yaratdı bizim üçün. Fayda versin. Fələ təcəalü lillahi əndədən. Elə isə Allaha şərik qoşmayın. Allaha ortaq qoşmayın. Heç bir şeyi. İbadət yalnız Allahadır. İbadət fəqət və fəqət Allah üçündür. Hər bir şey Allaha aiddir. Biz namazda da deyirik, vəhdəhu, lə şərikə, lə. O təkdir, onun şəriki yoxdur. Nə ibadətdə, nə yaradılışda, heç bir şeydə şəriki yoxdur. Amma vasitələr qərar veribdir Allah. O vasitələr ki, Allah veribdir icazə, o vasitələrin hamısı icazəlidir. Zuxruf surəsinin 86-cı ayəsində dediyi kimi. Allah Taala bəzən günahların bağışlanmasını özü edir. Deyir, tövbə eləyin, bağışlayın. Bəzən deyir, Peyğəmbərin qapısına gedin, bağışlayın. Bəzən Allah təbarəkə və təala deyir, atanın üzünə bax ki, mən səni bağışlayayım. Atanın üzünə sevgi ilə baxmaq insanın günahlarını bağışladar. Kəbəni ziyarət eləyərkən Kəbəyə tamaşa eləmək insanın günahlarını bağışladar. Allah təbarəkə və təala yüzlərlə vasitə qoyub günahımız bağışlansın deyə. Allaha şərik qoşmaq olmaz. Allah amma razılıq verdikləri tamam başqadır. Allah heç kəsin xahişini qəbul etməz. Allah təala Quran-ı Kerimdə buyurur ki, şəfaət, xahiş etmə haqqı da Allahındır. Heç kəs onun xahiş icazəsi olmadan, hətta vasitəçilik eləyib, Allah falan kəsi bağışla deyə bilməz. Amma Allah Zuxruf surəsində də dediyi kimi, bəli, icazə verdiyi insanlar var. Allah təbarəkə və təala razı qaldığı bəndələr var ki, onlar vasitə olub bağışlaya bilərlər.
İbadət fəqət, fəqət və fəqət Allah üçündür. Və entum tealamun bilə-bilə Allaha şərik qoşmayın. Heç nəyi. Hətta yağış yağanda ondan giləyli qalmayın. Hər bir şeyi Allahdır eləyən. Səbəb nəticəsiz giləylənməyin. Bəzən onun özündə də Allaha şərik qoşmuş olarsınız. Allah təbarəkə və təala buyurur ki, birindən bilsən, bir söz deyirsən hətta, deyirsən, filan kəs olmasaydı həlak olardım, filan kəs olmasaydı mən heç bir yerə çata bilməzdim. Bu söz özü şirkdir, şirkin gizli bir formasıdır. Şirk yəni Allaha ortaq qoşma. Axı, hər şeyi eləyən Allahdır. Amma söz buradadır ki, filan kəs olmasaydı demə. Bir gözəl söz öyrədir, elə İmam Sadiq Aleyhisselam da bu sözü bizlər üçün çatdırır. Denən Allah filan kəsi bizə nemət olaraq bəxş eləməsəydi, filan kəsi Allah nemət olaraq bizə göndərməsəydi və yaxud filan insanın mənim qabağımı Allah Taala nemət olaraq çıxartmasaydı mən həlak olardım. Mən filan yerə çatanmazdım. Bax, bu özü gözəllikdir. Ona görə danışıqlarımızda da, söhbətlərimizdə də, hər bir şeyimizdə gərək diqqətli olaq. İbadət yalnız və yalnız Allah üçündür. Allah bunları sadalayır. Ya yuhannas, u'budu rabbakum. Rəbbinizə ibadət eləyin. Əs-saləh, mi'racül mu'min. Namaz. Əs-salətu mi'racül mu'min. Namaz insanın, müminin mi'racıdır. İnsan ibadət eləyəsə yəqinliyə çatar. İnsan ibadət eləsə ruhu yüksələr. Allah qabağında təzim elə, başqalarının qabağında təzim etməyəcəksən. Allaha qul olan başqasına qul olmaz. Allaha canını, malını satan heç bir şəxsə satılmaz. Allaha bağlı olan heç vaxt sınmaz. Vattakullah, qorxun Allahdan, təqvalı olun, ləalləkum tuflixun. Xoşbəxt olasız deyə. Niyə namaz qılaq? Aqimis salat ələ vikri, namazı qıl məni yad eləyəsən deyə. Niyə görə Allahı yad eləyim? Ələ bi zikrillə tatma innul qulub. Allahı yad eləyəndə qəlblər aram olar. Səcdə eləyək. Necə ki, Ələq surəsində buyurur, səcdə edin, Allaha yaxınlaşın, səcdə eləyək. Allaha şükür səcdəsi eləyək və Allaha yaxınlaşaq. Allah bu bərəkətdən, namaz bərəkətindən bizi ayrı salmasın. Allah Taala bizi təqvalı bəndələrdən qərar versin. Bizi həmişə Peyğəmbər və Ali Peyğəmbərlə bir yerdə məşhur eləsin. Muhammed və Ali Muhammed hörmətinə. İlahi Pərverdigara günahlarımızı bağışla. Ata-anamızın günahlarını bağışla. Haqqı boynumuzda olanları bağışla. Bugünkü verilişimiz də bu qədər. Vəssəlamu aleykum və rəhmətullahi və barakatuhu.